Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Fedin uçot dərəcəsinin artırılması Azərbaycana təsirləri müzakirə mövzusu olub. Sfera az xəbər verir ki, Mərkəzi Bankın Pul Siyasəti Departamentinin direktoru Azər Ələsgərov mövzu ilə bağlı İTV-yə açıqlama verib. O bildirib ki, ili əvvəlindən bəri aparıcı ölkələrdə faiz dərəcələri bir neçə dəfə qalxsa da, hələ də manatda yığımlar cəlbedici olaraq qalıb. Qısa müddətli perspektivdə faiz dərəcəsində əhəmiyyətli dəyişiklik gözlənilmir.